Ağzəbədi rayonunun İndax qəsəbəsində fərdi evdə yanğın qeydə alınıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Ağdam və Ağzəbədi rayonlarının yanğından mühafizə bölməsinin maşını və əməkdaşları cəlb edilib. Hadisə baş verən evdə 3 nəfər yanaraq ölüb. Bunlar 1991-ci il təvəllüdlü Kərimov Miri Firdovsu oğlu, 1 yaş yarımlıq Kərimov Günhan Miri oğlu və Kərimova Nailə İsa qızıdır. Həlak olanlar bir ailənin üzvləridir. Qeyd edək ki, Kərimov Miri post patrol xidmətinin komandiridir. Hazırda yanğın söndürülüb.